Bu il Azərbaycan Hava Yolları'nda məxsus 12 təyyarədə rabitə xidmətlərinin göstərilməsi nəzərdə tutulur. Layihə informasiya və kommunikasiya texnologiyaları üzrə milli strategiyaya uyğun həyata keçiriləcək. Təyyarələrdə rabitə xidmətinin göstərilməsi Narmobile, On Air və Azal şirkətinin müştərək müqaviləsinə əsasən aparılacaq. Layihənin həyata keçirilməsi istiqamətində işlərə isə artıq başlanılıb. Azerfon şirkətinin baş direktoru Jürgen Pitz və On Air şirkətinin baş direktoru Jan Davkins layihənin əhəmiyyətindən danışdılar. Bildirildi ki, hazırda təyyarələrdə mobil rabitə xidmətinin göstərilməsi Amsterdam'da yerləşən yerüstü rabitə stansiyası vasitəsilə reallaşdırılır. On Air şirkətinin nümayəndəsi MDB ölkələrinə uçuş zamanı mobil rabitə xidmətlərinin göstərilməsini mümkün edən peyklərdən alınan trafiki həmin ölkələrə ötürəcək ikinci yerüstü stansiyanın Bakıda quraşdırılmasının planlaşdırıldığını dedi. Azalın vitse-prezidenti Eldar Açayev bildirdi ki, təyyarələrdə mövcud olacaq rabitə xidmətləri Azərbaycan üçün informasiya-kommunikasiya texnologiyaları sahəsində inkişafa doğru atılan böyük addımdır. Eldar Açayevin sözlərinə görə rabitə xidmətlərinə səsli və mətnli danışıq rabitəsi, məlumatların ötürülməsi və internetə daxil olma kimi digər funksiyalara aiddir. Təyyarələrdə qalxma və enmə istisna olmaqla bütün uçuş boyu rabitədən istifadə etmək mümkün olacaq. Anar Rəhimov, Vüsal Əliyev, Nailə Babayeva xəbərlər.